Tamam. İndi yuxarını müəllim A kubu. Çıxılsın 2 B'nin mötörcə kubu kimi yasa bilərik. At, aşağında olduğu kimi saxlayaq. A vurulsun. A plus 2 B'yə. O da vurulsun. Üstə gəlsin 4 B kvadrat. Bərabərdir. İndi mənim biz yuxarını görürük ki, müxtəsər vurma düsturlarında iki ədlinin kublar fərqi düsturdu. Mənim aşağıdan düstur yaza bilərəm. Ehtiyac yoxdur. Tamam. Üstünü tətbiq edeyim. A çıxılsın. 2 B. Vurulsun mötər içərisində. A'nın kvadratı. Üstə gəlinsin. A. 2 A B edir. 2 A B. 2 A B. Yox. Üstə gəlinsin müəllim. B'nin kvadratı, 2 A'nın, 2 B'nin kvadratı. Mötörcü içərisində kvadrat. Aşağıda da, bəli, A kvadratı. Üstə gəlsin 2 A B. Üstə gəlsin 4 B'nin kvadratı. Doğru. Mən birinci əl vurmuruq. A çıxsın 2 B olduğu kimi qalır. İkincinin içərisində sadələşdiririk. Üstə gəlsin 2 AB. Üstə gəlsin 4 B kvadrat. Aşağında olduğu kimi yaza bilərik. 2 AB. İndi mən biz görürük ki, məxrəclə sürətdə ixtisar apara bilərik. Oraya ixtisar aparsan. Bir burada qalır, burada da bir qalır. Doğru. Yerdə də qalır, A çıxılsın 2 B. Mötərcəsi yazırıq da.